Ötən ilin aprel ayında cəbhədə erməni təxribatı ilə yaranan gərginlik nəticəsində şəhid olan Nurlan Qasımov doğulub boya başa çatdığı Şəmkir rayonunun Tatarlıq kəndində yad edilib. Anın mərasimində Müdafiə Nazirliyinin səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin eləcə də Şəmkir rayon icra hakimiyyətinin rəsmiləri, şəhidin əsgər yoldaşları, rayon sakinləri qatılıblar. 19 yaşlı əsgərin düşmənə göstərdiyi layiqli müqavimət, cəbhədə baş verən hadisələrə ordunun çevik reaksiyası, hərbiçilərin qəhrəmanlığı yüksək qiymətləndirilib. Nurlan Qasımov kimi qəhrəmanların sayəsində işğal altındakı torpaqların azad ediləcəyinə əminlik ifadə olunub. Şəhidin valideynləri və yaxınları vətən sağ olsun deyərək hərbi xidmətdə olan bütün əskərlərə qələbə zəfər arzulayıblar. Vətən sağ olsun. Hamımızın borcumuzdur. Vətən uğrunda şəhid olmaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Başda Ali Baş Komandanımız olmaqla biz onun arxasından haradaysə ora hazırıq. Azərbaycan ordusu həmişə qələbəyə layiqdir. Həmişə. Qələbə çalacaq da biz inanırıq.